Ötən ilin qış mövsümünün əvvəlində qaz anbarlarımıza doldurulan qazın həcmi 3,1 milyard kubmetrdən çox olmuşdur. Bu da əvvəlki illərin göstəricilərindən daha yüksəkdir. Yəni, əvvəlki illər bundan illərdə qış üçün bundan az tədarük olmuşdursa nisbətən artıq qaz anbarları demək olar ki, tam dolmuşdur və buna görə Azərbaycan daha əvvəl üçüncü ölkələrdən idxal etdiyi, əsasən də ixrac üçün idxal etdiyi, yəni təkrar ixrac üçün idxal etdiyi qazın idxalından imtina edir. Yəni, SOCAR artıq bu ildən etibarən başqa ölkələrdən qaz idxal etməyəcək. Çünki öz qazımız olduqca çoxdur, qaz anbarlarımızda əvvəl yer var idi deyə bundan istifadə edirdik. Yay aylarında başqa ölkələrdən qaz idxal edirdik. Qış aylarında daha əlverişlidir onu ixrac etmək, qiymətləri qalxır, məsələn, gəlir əldə etmək mümkün olur. Ona görə onu qış aylarında təkrar ixrac edirdik. Artıq buna da ehtiyac və zərurət olmur, imkan da olmur. Çünki bizim qaz anbarlarımız öz qazımızla dolacaq və növbəti illərdə hasil olunan qazın həcmi qat-qat artırılacaq. Biz əlbəttə ki, nəzərə tuturuq ki, Azərbaycanın da daxili tələbatı artacaq və buna görə Abşeron yatağından hasil ediləcək qaz ilk növbədə daxili bazara yönləndiriləcək. Ümumiyyətlə, daxili bazarın tələbatı SOCAR üçün həmişə prioritet məsələ olmuşdur. Ona görə də SOCAR öz imkanları ilə Azərbaycanda hasil etdiyi qazın demək olar ki, bütün həcmini məhz daxili bazara yönləndirmişdir və həm də konsorsiumlardan əldə edilən də qazın əsas həcmini daxili bazarlara yönləndirmişdir. Ötən ildə SOCAR-ın sərəncamında olan qazın 89%-dən çox hissəsi məhz daxili bazarın tələbatına yönləndirilmiş. Bununla da daxili bazarın 11,2 milyard kubmetr həcmində olan tələbatı tam qarşılanmışdır, təmin edilmişdir. Hələ üstəlik 2 milyard kubmetr əlavə olaraq qaz anbarlarına da vurulmuşdur, çünki izafi qalmışdır. Və 1,4 milyard kubmetr cəmi SOCAR tərəfindən birbaşa ixrac edilmişdir.